biz ekranda fotolar göreceğiz. Bu fotolar birçoğumuz için yenilikti. Çünkü elinde gördüğümüz, ekranda gördüğümüz şəxs yeni texnologiyaların inkişafına dəstək İctimai Birliyinin sədri Ceyhun Xəlilovdu. Ceyhun bəy indi Kahramanmaraşdadır. O dağıntılar altından insanların çıxarılmasında iştirak eləyir. Xilaskarlardan biridir. Ancaq onun üzərində əlində gördüyünüz cihazın çox maraqlı bir səbəbi var. Bir çoxunuz tanış deyilsiniz bu cihazla. Onlar enkaz altı arama cihazı deyirlər. Yəni dağıntılar altında sağ qalan insanları bu cihazlarla müəyyən eləyirlər. Sonra digər xilasedicilər həmin əraziyə daxil olub insanları dağıntılar altından çıxarırlar və sonuncu fotonun üzərinə qayıtmaq istəyirik. Bugün Ceyhun bəy bu şəkli paylaşmışdı ki, mən dağıntılar altından Azərbaycan bayrağı tapdım və çox təsirləndim. Biz indi Kahramanmaraşa bağlanacağıq. Ceyhun bəy. Ceyhun bəy, axşamınız xeyir olsun. Ceyhun bəy, axşamınız xeyir. Axşamınız xeyir. Ceyhun bəy, sizin çalışman, iş prosesinizdən tamaşaçılarımıza məlumat verməyə çalışdıq. Ancaq bu işi necə görürsünüz və orada indi bugün ərzində bilirəm ki, siz sağ insanları tapıb çıxartmışsınız dağıntılar altından. Bu barədə sizdən eşitmək istəyirik. İndi əməliyyatdasınız, biz ətrafdakı işıqlardan görürük ki. Tamam, mən hal-hazırda əməliyyatdayam deyə ola bilər səsdən fikrimi tam rahat izah eləyə bilmiyorum, amma məsələ nədir? Burada çox vəziyyət acınacaqlıdır, bundan başlayaq. İnsanlar hamısı pərişan haldadır və hamı bir yolla deprem altında, enkaz altında olan insanları, sağ qalmış insanları qurtarmağa çalışır. Xüsusilə Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarının gördüyü işlərin şahidiyəm, çox qürur duydum. Burada Türk qardaşlarım məndən çox rica etdilər ki, Azərbaycana təşəkkür göndərim ki, bu qədər isti münasibət göstərildi, bu qədər dərhal reaksiya göstərildi köməkli olaraq. Biraz bizim fəaliyyət bağlı deyim ki, hal-hazırda biz bu yüksək mərtəbəli bina çöküb orada axtarış işləri aparırıq və orada İşin prosesi belədir. Birinci məndə olan enkaz altı incələmə cihazı ilə müəyyənləşdiririk ki, harada səs gəlir. Sonra ona biz görüntü və eyni zamanda da səsimizi göndəririk. Onun səsini aldıqdan sonra onun yaşayıb-yaşamadığı və ya, üzr istəyirəm, ümumiyyətlə vəziyyətin necə olduğunu müəyyən edirik. Daha sonra çalışıb müəyyənləşdirir ki, o hansı otaqdadır. Çünki dərhal bələdiyyələr bizə evin planını verir. Oradan müəyyənləşdirir ki, necə girə bilərik. İki ayrı tim həm üstdən, həm yan hissədən daxil olmağa çalışır. Və hal-hazırda deyim sizə ki, arxada gördüyünüz binada 3 canlı şəxs var. Bu qədər gün keçməyinə baxmayaraq. Nə gözəl xəbərdir bu. 3 nəfər sağ insan tapılıb, indi çıxarılması istiqamətində çalışırsınız. Bunu təsdiq, sözümün təsdiq olunmağını bu şeylə deyim ki, burada Meksika timi də var. Onların termal kameraları var. Onlar 3 insanın sağ olduğunu təsdiq etdilər və birinin ürək döyüntüsü daha yaxında olduğuna görə göstərdilər ki, tam normal döyüntüdür, ürək döyüntüləri. Sonra burada hərbi tim var. Onların da termal kameraları var. Onlar da gəldi burada. Təsdiq etdilər ki, hal-hazırdakı vəziyyətə görə orada canlı insanlar var. Dayanmadan iş gedir və mən efirə qoşulmaq üçün indim aşağı ki, sizlə danışıqa bağlanım. İndi direkt təzdən geri qayıdıram. Ceyhun bəy, mən istərdim cihaz barədə məlumat verəsiniz. Neçə metrdən siz insanları aşkarlaya bilir? Həmin o cihaz insanları neçə metrdən aşkarlaya bilir? Deyim sizə, maksimum aşkarladığı metraj 16 metr arasındadır. 16 metr deyəlim ki, bu maksimum. Amma əgər biz buna, burada iki incələmə qurğu var. Bir idarə olunan kamera, bir də direkt bu çubuq kimi olan kamera. Onun özünün də başlıq hissəsində gidravlik var. 360 dərəcə dönə bilir və işıq salıb uzunla götürür və hətta eyni zamanda qayd edir görüntünü. Yəni, mən sonra dediyim şeyləri rapora salım deyə burada, AFAD-da, onları veririk ora. Ki, bunlar artıq qayda gedir ki, incələnsin. Burada belə bir şey var. Burada ola bilər ki,
betonların veya taşların arasında çok küçük bir, az bir delik olsun. O bəhs edir ki, biz dərhal içeriye ulaşabilir. Həmin bu şəxsa ulaşabilir. Ola bilir ki, mesela, ola bilir ki, mesela, belə bir şey de olub, axtarış zamanı oradan insan yok, ev heyvanı çıxıb. Belə de olub, sağ. Yani burada görmədiyimiz möcüzə qalmayıbdır. Mən belə şeyləri üstünlüyümdə görürüm. Sizin gördüğünüz işlərlə bağlı, baxın, bu bizim için yenilik olan dediğiniz bütün proseslərlə bağlı o kadar sualımız var. Ancak indi orada o kadar qutsal bir işlə məşğulsuz ki, sizin vaxtınızı çox almaq istəmirik. Çünki dediniz ki, 3 nəfər canlı olarak tapılıb, onun çıxarılma istiqamətini işiniz çoxdur. Buna göre de biz indi sizinlə sağollaşırıq ve bu yorulmadan fədakar işinizde size uğur arzuluyoruq. Qısa zamanda sizden yaxşı haberler almaq istəyirik. Teşekkür ederim size.